Qaqda mineral su sexində partlayış olub, sexin işçisi faciəli şəkildə ölüb. Big Azlent azı istinadən xəbər verir ki, hadisə bugün günorta saatlarında rayonun Süskənd kənd inzibati ərazisində yerləşən Qaq Mineral Sulhan firmasında baş verib. Mineral su sexlərinin birinin sayəsində yerləşdirilən yüksək təzyiqlə sıxılmış oksigen balonu partlayıb. Balonun partlaması zamanı yaranan zərbənin gücündən firmanın ərazidə olan əməkdaşı Qaq şəhər sakini 54 yaşlı Aydın Əşrəf oğlu Şabanov ağır xəsarətlər alaraq ölüb. Hadisə baş verən an ərazidə olan sexin daha bir işçisi 1982-ci il təvəllüdlü Rüzugər Mehmanqızı Verdiyeva güclü stres keçirib. Verdiyeva müayinə üçün Qax rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı Qax rayon prokurorluğunda araşdırma aparılıb.